Kürdə vatan şəxsi nəşi tapılıb. Yanvarın 31-də Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zəng əsasında Kür çayının Mingəçevir şəhəri ərazisindən keçən hissəsində başlanan axtarış işləri yekunlaşıb. Axtarışda olan Yusifov Səfxan Aydınoğlunun nəşi bugün günorta saatlarında Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin dalğıcı axtarış qrupu tərəfindən Kür çayında tapılıb çıxarılaraq aidiyyatı üzrə təhvil verilib.